Min bir dərdin dərmanı lirik dağlarından yığılan əsil meşə balı kimi müalicəvi baldan əldə eləmək istəsə aracı coşqan ilə əlaqə saxlaya bilər. 053-81-2571 ünvana çatdırılma pulsuzdur. İnfo Xəbər kanalımıza hoş gəlmişsiniz. Erməni vandalları kanalımızı şikayət edir. Hər kəsdən kanalımıza abunə olmağı, videonu bəyənib müzakirələr bölməsində böyük hərflərlə Qarabağ Azərbaycandır yazmağınızı xahiş edirik. Öncədən hər kəsə təşəkkürlər. Rus ordusu bölgəyə texnika və canlı qüvvə toplamağa davam edir. Təxminən 3-4 gündən sonra hücuma keçməyə çalışacaqlar. Lakin Ukrayna hərbiçiləri onlara cavab verməyə hazırdır. Bunu Luqansk vilayət administrasiyasının rəhbəri Sergey Qayday deyib. Qayday əlavə edib ki, bugün Rus ordusu Popasnaya Grad və aviasiya ilə hücuma davam etdiriblər. Ona görə də təxliyə düşmən toplarının gürültüsü altında baş verir.